Uzunluğu 26 kilometr olan Şabran Əmirxanlı Qazbabalı avtomobil yolunda tikinti işləri aparılaraq yekunlaşdırılıb. Yol 4-cü texniki dərəcəyə uyğun olaraq hərəkət hissəsinin eni 6 metr olmaqla yenidən qurulub. Tikinti layihəsinə uyğun olaraq yolun torpaq yatağının qaldırılması və genişləndirilməsi işləri görülüb. Bunun ardınca 200 min kvadrat metr sahəni əhatə edən 20 cm qalınlıqda əsasın alt layı, 10 cm qalınlıqda üst layı tikilib. Asfaltlanma işləri yolun 170 min kvadrat metrdən çox sahəsini əhatə edib. Marşrut boyu 6 yararsız hala düşmüş müxtəlif diametrli su ötürücü borular yeniləri ilə əvəz edilib və zəruri olan yerlərdə müxtəlif diametrli, uzunluğu 239 paqon metr olan 30 ədəd dəmir beton boru quraşdırılıb. Qeyd edək ki, uzun illər istismar olunmasına baxmayaraq yol indiyə qədər yenidən qurulmamışdı. Hətta yolun bəzi hissələrinin 4-cü texniki dərəcəyə uyğunlaşdırılması üçün torpaq yatağının genişləndirilməsinə ehtiyacı var idi. Bu yüzden Şabran, Əmirxanlı, Qazbabalı avtomobil yolu 5 yaşayış məntəqəsini əhatə etməklə 6000-dən artıq vətəndaşın rayon mərkəzinə, oradan da respublikanın istənilən nöqtəsinə rahat gediş-gəlişini təmin edəcək. Marşrut boyu kənd təsərrüfatı və turizmin daha da inkişaf etməsinə şərait yaradacaq. Layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanı, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılaraq, üfüqi nişanlanma xətləri çəkilib, müasir görkəmdə vətəndaşların istifadəsinə verilib.